Mariinsky Teatr'da Fikret Əmirov'un Min Bir Gece Valeti nümayiş olunub ve bununla bağlı həmin o əsərin dirijoru Əyyub Quliyev, Respublikamızın Əməkdar Artisti, Opera ve Balet Teatrının baş dirijoru bugün bizimle beraber de artık buradadır. Bəli, studiyamızda da sabahınız xeyir olsun, hoş gelmişsiniz. Değerli sənətkarımızı salamlayıram. Salamlayıram, hoş oldu sizi görmək. Salam. Siz her zaman gastrola gedirsiniz, işle bağlı qayıtdıqda dərhal səhər çağı studiyasından keçib getməlisiniz. Hoş oldu sizi görmək. Azərbaycan mədəniyyəti adına atılan ən böyük adımlardan biridir. Çünki dünyaca məşhur Mariinsky Teatrın səhnəsində Fikrət Əmirovun afişalarda adının yazılmağı, xüsusilə səhnədə o əsərin nümayiş olunmağı, milli geyimlər, çünki mən geyimlərlə də daha yaxından tanış oldum, sizin paylaşdığınız şəkillərlə, görüntülər də hazırda təqdim olunur. Fikirlərinizi öyrənək. Siz qeyd elədiyiniz kimi, mən hesab edirəm ki, doğrudan da bu Azərbaycan musiqi mədəniyyəti üçün çox böyük bir əlamətdar bir hadisədir. Bu əhəmiyyətini tək sözlərlə ifadə eləmək doğrudan çox çətindir. Çünki Mariinsky Teatr, bilirsiniz ki, Rusiyada iki imperator teatrı var. Mariinsky Teatr, Bolşoy Teatr. Və bunlar dünyada çox nüfuzludurlar. Və Mariinsky Teatrda çıxış eləmək, orada səhnədə yer almaq, ümumiyyətlə, dirijorluq eləmək hər bir musiqiçinin arzusudur. Və bilirsiniz ki, Sankt Peterburg baleti dünyada demək olar ki, nömrə birdir. Çünki orada Vaganova Akademiyası və orada belə bir tələbkar dinləyicilərin qarşısında böyük bir layihə imza attı. Bəli, o layihəni izləyirik hal-hazırda. Bəli, 4 gün ərzində demək məşhur Mariinsky Teatr, özü də yeni Mariinsky Teatr, orada bir var köhnə teatr, tarixi istərik skatsana, bir də var ikinci Mariinsky yeni səhnəsində mükəmməl, hər bir baxımdan, səhnəsi o qədər böyük, şəraiti, salonu, gözəlliyi, hər şey mükəmməl və o salonda bizim dahi bəstəkarımız Fikrət Əmirovun 1001 Gecə Baletinin yeni quruluşda təqdimatı oldu. O quruluşu da bizim həmyerlimiz Azərbaycanlı idi. Biz onu burada Azərbaycanda təzə-təzə tanıyırıq, amma mən son illər onu özüm üçün kəşf elədim. Eldar Əliyev Mariinsky Teatrın Primorskasını da baş baletmeisteridir. Onun təşəbbüsü ilə bu balet gerçəkləşib. Xatırlayırsınız, keçən il sizlə görüşmüşdü. Avqust onu biz Vladivostokda premierasını elədik. Və oranın balet truppası Sankt Peterburg'a gastrol səfərinə gəldi. Və təsəvvür edin, Çaykovskinin yatmış gözəl baleti Adanın Karsar və bizim daha Fikrət Əmirovun 1001 gecə sözü 1001 gecə ilə başladılar. Bütün bax bu silsiləni 4 gün ərzində bütün biletlər satılmışdı. Yəni nə qədər ki o salona satılmaq, bilet satmaq imkanı verilirdisə mən ondan artıq satdı satılırdı. Çünki mən bilirəm ki gün ərzində 2 dəfə oynandı bu əsər. Bəli, bəli, çox çətin bir missiya idi. Salistləri dəyişirdi, çünki tərkib dəyişirdi, orkestr dəyişirdi, amma dirijor qalırdı, amma dirijorsuz bilsəz mən heç qətiyyən yorğunluq hiss eləmədim. Çünki o qədər sevinirdim, o qədər fəxr eləyirdim. Bizim tamaşamıza, misal üçün, xüsusi olaraq Primorsk oblastının qubernatoru gəldi. Bəli, bəli. Vladivostokdan o boyda məsafəyə baxmayaraq ailəsi ilə. Səhv etməyəcə, Mariinsky Teatrın baş dirijoru da sizdən xəbər tutaraq gəldi, sizinlə görüşdürdü. Bu bizim üçün xüsusi əlamətdar hadisədir, çünki Valeri Gergiev dünya səviyyəli çox möhtəşəm bir sənətkardır. Həm Mariinsky Teatrın direktordur, həm bədii rəhbəri baş dirijorudur. Çox gərgin bir qrafiki var. Bizim tamaşalar günü, onun da özünün də tamaşaları vardır. Səhər axşam. Və təsəvvürün Rimski-Korsikov dirijorluq eləyirdi, Noçi Pridrajdistom. O tamaşanın antraktında vaxt tapıb gəldi tez bizim yanımıza, tamaşaya baxdı. Sonra da axşam biz ondan görüşdük. O qədər bizim Fikrət Əmirov haqqında, Azərbaycan musiqisi haqqında, Azərbaycan mədəniyyəti haqqında o qədər gözəl sözlər dedi. O xatirələrini danışdı, dedi, mən misal üçün Qara Qarayevi çox sevirəm, deyir, ifa eləmişəm. Arif Məlikovla şəxsi dostluğum olub, məhəbbət əfsanəsini deyir, mən plastinka yazmışam. Amma Fikrət Əmirov deyir, mənim üçün bir yenilik oldu. Və o təşəbbüs irəli sürdü ki, artıq bu balet Sankt Peterburgda Mariinsky Teatrının repertuarına daxil olsun. Çünki o dedi ki, bizdə şərq silsiləsi var, Şurali var, artıq məhəbbət əfsəsi bizdə gedir. Və mən çox istəyərdim ki, deyir Fikrət Əmirovun baleti də daim olaraq repertuarda. Belə bir sual vermək istəyirəm sizə ki, Mariinsky Teatrının orkestri ilə birgə ifa olunub. Bəli.
Yəni ki, o orkestrin özü də artıq Fikrət Əmirovu tanıdı, bildi və mən ümumilikdə tamaşaya nəzər yetirəndə görürəm ki, xüsusi bir tandım yaranmışdı. Əgər bir-birini tamamlamırsa mədəniyyət sahəsində, incəsəndir, mən də teatrda artıq 20-dən artıq işləyirəm deyə, bir-birini tamamlamırsa bir qırıqlıq yaranır. Amma burada nəzər yetirəndə görürsən ki, məsəl üçün səhnə dekorasiyası olsun, səhnə geyimləri olsun, baletmeisterin işi olsun, onu həyata keçirənlər olsun və xüsusilə dirijorun yanaşması olsun, musiqinin ifadəsi, bunlar hamısı bir-birini gözəl tamamladığı üçün. Eyni bir ruhdaydı. Yəni, mükəmməlliyi var idi ortada. Bilirsiniz, əsas odur ki, musiqinin səviyyəsinə, gözəlliyinə, möhtəşəmliyinə uyğun həm xoreografiya var idi, dediyiniz kimi. Bəli. Həm Pyotr Okunin var, çox məşhur Sankt-Peterburq rəssamı. Həm kostyumlar, dekorasiyalar hazırlamışdı. Əvvəldə girişdə, misal üçün, orkestr girişi falan, introduksiyanı orada, misal üçün, miniatürlər gedir, şərq miniatürləri, video təsvirləri gedir orada, misal üçün, Pyotr Martinovun tərtibatında gedir. Orada xor var idi. Xor, misal üçün, Sankt-Peterburq Mariinski teatrından. Qeyd edəniz kimi, orkestr Mariinski teatrdan idi. Bizim tarlarımız səsləndi orada. Bakıda bizim opera teatrının solisti Ramin Əzimov və Vladivostokdan bir xanım çağırmışdı. O xanım ki, hansı ki, avqust ayında biz onu tar çalmağı öyrətdik. Çünki biz o tamaşa artıq Vladivostokda repertuardadır. Orada istəyirdilər ki, tar həmişə səslənsin. Və orada bir xanım var, Nadejda Medvedeva. Onu tar çalmağı öyrətdi və elə aldı ki, o Vladivostokdan gəldi, Ramin Bakıdan gəldi, ikisi bərabər ifadələdilər. Sonra tamaşıdan sonra Valeri Gergiev dedi, nə gözəl tarın temri var, gözəl də səslənir orkestrin içində, necə bir-birini tamamlayır bütün alətlər. Orada bizim nağaramız vardı, xüsusi olaraq zərb solo yerləri vardı, biz onun üçün xüsusi nağara aparmışdı, orada onu Mariinski teatrının ifaçıları ifa edirlər, nağara yerin, solo yerləri. Aha, özləri ifa edirlər. Bəli, bəli. Demək ki, həqiqətən də yayılıb, artıq onların da marağı var ki, bu qədər az müddətdə belə gözəl mənimsəyə bilirlər. Bəli, bəli, çox böyük bir maraqla qarşılandı. Təsəvvürlə, hər tamaşadan sonra Mariinski teatrın orkestri çox məşhurdur. Dünyada çıxış eləmədikləri salon yoxdur. İfa eləmədikləri balet, opera yoxdur. Təsəvvürlə, hər biri bir-bir yaxınlaşıb deyir ki, siz gedəndən sonra bu tamaşanı deyir, bizə qoyacaqsınız, deyir ki, qalsın bizim repertuarda. Dedim ki, əlbəttə, mən istəyərəm ki, o qalsın. Çünki o qədər sevdilər, o qədər bəyənmişlər bu əsəri. Özü də çox qısa bir zamanda elədi, Nur bəy. Təsəvvürlən, iki dənə heyət oldu məndə. Orkestr dəyişirdi, çünki dörd tamaşa ağır idi. Səhər, axşam, səhər, axşam. Və demək, bir korrektura, bir səhnə sonra biz onu professional çəkilişinə apardıq. 9 kamera ilə, Valeri Gergiyevin təşəbbüsü ilə 1001 gecə professional olaraq Mariinski labeli var. Orada 9 kamera ilə çəkildi və onun sonra da inşallah yəqin ki, mən düşünürəm ki, işıq üzü görəcək. Və əlbəttə qeyd eləməyə bilmərəm, bizə dəstək olan azərbaycanlarımız var idi. Xüsusi qeyd eləmək istəyirəm, Azərbaycan Rusiyadakı səfirliyi. Bilirsiniz, sərhədlərimiz bağlıdır. Biz o sərhədi aşmaq üçün, ora getmək üçün bizə icazə lazım idi. Biz son günlərdə demək olar ki, dekabrın son günləri bayram qarşısında, ərəfəsində o icazanı aldıq. Sağ olsunlar ki, bizim Rusiyadakı səfirliyi dəstək oldu. Mənim həmvətənlərim vardı, hansı ki, Mariinski teatrda artıq solistdirlər. Məhərrəm Hüseynov, hansı ki, debütü oldurdu, o gəlmişdi. Regina Rüstamova gəlmişdi və digər mənim dostlarım gəlmişdilər, dəstək oldular. Necə sevinirdilər, çünki Azərbaycan mədəniyyətinin təntənəsi idi. Azərbaycan musiqisinin çox böyük bir qələbəsi. Əgər nəzər yetirsək, Sankt-Peterburqun mədəniyyət aləminə, yəni demək olar ki, bütün Rusiyanın və xüsusilə bütün dünyanın diqqətində olan bir yerdir. Çünki oranın özünün, şəhərin gözəlliyi, xüsusilə mədəni mühiti buna imkan verir ki, bütün dünyanın gözündə olsun və xüsusilə mədəniyyət mühitində ən önəmli yerdə deyən Sankt-Peterburqda olan Mariinski teatrın səhnəsində Fikrət Əmirovun olmağı bu əlbəttə ki, bir Azərbaycan insanı olaraq, sənət adamı olaraq bizi çox sevindirir. Mən xatırlayıram Maestro Niyazinin həyat yaradıcılığını hal-hazırda göz önündə keçirdim ki, o da Sankt-Peterburqda olmuşdu. Hətta dirijor köməkçisindən dirijor, baş dirijora qədər tamamilə doğrudur. Bəli, 61-ci ildə Məhəbbət Əfsanəsi qoyulandan sonra o vaxt Kirov teatrı da adlanırdı. Valeri Gergiyev mənə bir xatirə danışdı ki, sən bilirsən, mən cavan ikən Ümumi İttifaq müsabiqədə qalib olanda sizin Maestro Niyazi Münsiflər Heyətinin üzvü idi. Müsabiqədə qutarandan sonra yalnız mənə yaxınlaşdı deyir.
hatırlıyordu deyir. Çox dirijorlar vardı ama deyir, yalnız mənə yaxınlaşdı, təbrik elədi, deyir, mən onu deyir, heç vaxt unutmaram deyir. Bəli, Maestro Niyazi də bu Sankt-Peterburqda orkestrin, Azərbaycanlığın əsasını qoyanlardan biridir ki, hal-hazırda bu ənənəni də bizim Əyyub Quliyev davam etdirir. Uğurlarınız bol olsun. Bu bizim hər birimizi doğrudan da sevindirir və ondan sonra Niyazinin yaradıcılığında bir də Türkiyədə orkestrin əsasını qoymaq var idi. Hansı ki, hal-hazırda da orkestr orada fəaliyyət göstərir. İnanıram ki, bu ənənəni siz də davam etdirəcəksiniz. Növbəti layihədə qardaş ölkədə ola bilər, bir çox ölkələrdə ola. Məni sevindirən məqamlardan biri o idi ki, artıq orada pandemiyadan yavaş-yavaş vidalaşmağa doğru gedirlər və tamaşalar təqdim olunur. İnşallah arzulayaq ki, Azərbaycanda da bu olsun və sizin dirijorluğunuzla bir neçə əsərləri gələk izləyək. Bu bizim hamımızın arzusudur, əlbəttə ki, çünki heç bir ölkə mədəniyyətsiz yaşaya bilməyiz. Və orada hər yerdə məhdudiyyətlər var. Elə ölkələr var ki, qapalıdır, ümumiyyətlə teatrlar bağlıdır. Mariinski teatrda, misal üçün, yanvarın onuna qədər biletlər yalnız 25% satılır. Ondan sonra biz gələndən sonra 50% satılmağa başladı. Mənə elə gəlir ki, şükür Allah, bizdə də artıq bu yoluxma sayı azalır. Dövlətimiz çox, mənə elə gəlir, vaxtında düzgün qərarlar həyata keçiriblər ki, peyvəndlər başlanır, vaksinasiya gedir, insanlarımız özlərini qoruyurlar və biz də özümüzü çalışırıq qoruyaq ki, onlarla görüşək. İnanıram ki, tezliklə bizim teatrımızın, bizim opera balet teatrının 100 illiyidir, biz onu istəyirik qeyd edilir, bu bizim böyük bir arzumuzdur. Digər gözəl teatrlarımız, mənim həmkarlarım işləyən sənət ocaqlarının qapıları açılacaq, biz yenə də görüşəcəyik, sevinəcəyik, bir-birimizi təbrik eləyəcəyik. Nur bəy, mən sizin tamaşanıza gələcəm, siz mənim tamaşalarıma gələcəksiniz. Mən hər ikinizin tamaşasına gələcəm. Ən əsası odur ki, Əyyub müəllim, biz sizə təşəkkür bildirik ki, gəldiniz, fikirlərinizi bölüşdünüz. Bu uğur münasibəti ilə bir daha sizi təbrik edirik. Çox sağ olun. Ən əsası odur ki, sağlam qalın. Siz sağlam olun. Sizin uğurlarınızı işıqlandırmağa biz hər zaman hazırıq. Və əziz tamaşaçılarımız, hal-hazırda biz Əyyub Quliyevinə, Azərbaycan Respublikasının ən əməkdar artisti, Azərbaycan Opera və Balet Teatrının baş dirijoruna təşəkkürümüzü bildirmək istəyirik ki, bugün öz bizimlə bərabər bölüşdü. Çox sağ olun. Gəldiyinizə görə biz hal-hazırda Zəfər Muzeyi ilə danışmalıyıq. Çünki məlumat verildi ki, hal-hazırda bağlantı var. Biz sizinlə sağollaşaq, sizinlə sağlayırıq. Amma Zəfər Muzeyi ilə bağlı məlumatı da tamaşaçılarımıza təqdim etmək istəyirik.